Kapos patroldu, bak fikir verə bilərsiniz. 90 AP 289. Bu da bu bir obyektdən hesab alır. Açıq hamısı burada öz başına alır. Rüşvət xoru, korrupsiya. Korrupsiya mənbəyidir, bak, demək olar ki. Dövlət əleyhinə işlər görülür. Polislərin göz qarşısında, bak, özlər polislər özlər də alır. Piston aldı, getdi. Qara koftalı olmandı, baxa bilərsiniz. Təsir olsun ki, biz onu çəkə bilmədik. Amma nömrəsi görünür, 90 AP 289. Öz də piston aldı, getdi. Baxa bilərsiniz. Yevlax rayonunun mərkəzindədir, Heydər Əliyev prospektindədir. Hal-hazırda, bax, pistonlar nasıl satılır. Polislərin öz gözü qarşısında. Biri oradadır, qarşımızda, biri burada. Polislər bax durub, biraqdan nəzarət edir özləri. Polis pas patrol maşını. Maşının nömrəsi, böyründə olan nömrə 75-69. Hər halda bu belə başa düşürük ki, burada gəlib özləri nəzarət edir ki, kimi işim ona dəyməsin. Başqa nə ola bilər? Pospatrolların göz qabağındadır. Yevlax rayonunun mərkəzində. Ha, biri oradadır. Baxa bilərsiniz, biri də bu üzə. Təsir olsun ki, bundan bağlı biz rayonun dəfələrlə müraciət etsək də bundan bağlı heç bir tədbir görülmürdü. Pospatrol. Pospatrolun göz qarşısında. Baxa bilərsiniz. Az yaşlı uşaqlara piston satılır. Polis əməkdaşları ona isə göz yumur. Maşının nömrəsi açıq görünür ki, 75-69. Bir obyekt də yuxarıdadır. Açıq. Az yaşlı uşaqlara piston satılır. Təsir olsun ki, ona göz yumulur. Heydər Əliyev mərkəzidir, Yevlax rayonunda. Biri gəlir, biri gəlir. Buradayım, burada. Polislərin ən gür iştirak etdiyi yerdir bu. Ha, baxa bilərsiniz. Polis maşının nömrəsini dəqiqləşdirin. Nömrəsi nədir maşının nömrəsi? Polis maşının nömrəsi 99 səhv eləmirəmsə. 99 BA 120 142. 99 BA 142. Maşının ön nömrəsi 75 neçə oldu? Polislərin öz gözü qarşısında sərbəst ticarət gedir. Piston ticarəti. Özdə Heydər Əliyev mərkəzində. Təsirlər olsun ki, bax, biri orada qarşımızdadır. Açıq görünür. Baxa bilirsiniz. Birisə buradadır. Hesablarını aldılar, nə qardılar bilmirəm, getdilər. Thank you.
Biri yekədi, biri balacaq ya. Köz qaldı, köz qaldı. Bir daha şunu var. Ama o az olar da her anda. Önünde de. Yes. Onsuzdan hazır kardeş. Onsuzlar hazırdır. Sonlardan. Yo. Yo. Hi. Yo. Ne bileyim abi. Yok. Aga partiyan paşkası neyseydi? 1.50. 1.50? Yok yok. Ha aga. Yok.